Fransız memar tərəfindən dizayn olunmuş Şamaxıda yerləşən Şirvan Otel sizi gözləyir. Bizim oteldə VIP nömrələr, trenajör zalı, istirahətiniz üçün spa mərkəzi və istirahətinizin davamı üçün lobby bar və eyni zamanda restoran fəaliyyət göstərir. Biz balacaları da unutmamışıq. Onların istirahətini təmin edəcək hər bir şəraitimiz var. Şirvan Otel eyni zamanda rəsmi görüşləri də nəzərə alıb. Burada bir böyük, iki kiçik konferans salı sizin ixtiyarınızdadır.